xarici sahazlarına əlavə badanlıq yerləşdirib plyonka çəkdiribdir. İnzibati xətalar məcəlləsinin 342.5-ci maddəsinə əsasən inzibati protokol tərtib olunacaq sürücü barəsində. Bir dənə zəhmət olmasın, düşünün öz iştirakınızdan sökək onları. Xarici görünüşündən normal yeni avtomobilə bənzəyir, amma görürsünüz ki, texniki nasazlıqlar var. Özünüzdə də təqdim olundu, şəxsən sizin iştirakınızla yoxlama keçirildi. Yəqin ki, etirazınız yoxdur da heç nəyə. Etirazım yoxdur deyəndə mən bilmirəm bu normalar, bu nədir, bunları bilmirəm, mən də araşdırıb şey eləyərəm. Yəni bu maarifləndirici tədbir olaraq sizə bir daha xəbərdarlıq edirik, gələcəkdə belə hallara yol verməyək.